Qarabağ Budyo Glimt oyunu Azərbaycan ve Norveç təmsilçilərinin Avrokuboklarda 8-ci maçı olacak. İki ölkə klubları ilk dəfə 2009-cu ildə karşılaşıblar. Avropa Ligasının ikinci təsnifat mərhələsində Qarabağ Rusenborg'la üzləşib. Səfərdə qolsuz heç-heçəyə razılaşan köhlən atlar Bakıda rəqibini minimal hesabla üstələyib. 4 il sonra Inter Tromsø ilə üz-üzə gəlib. Səfərdə qapısında 2 gol görmüş təmsilçimizə doğma meydanda vurduğu 1 gol kifayət etməyib. Nəticədə Avrokuboklarla vidalaşıb. Qarabağ üçün növbəti sınaq 12 il sonraya təsadüf edib. Köhlən atlar UEFA Çempionlar Ligasının 3-cü təsnifat mərhələsində Molde'nin qapısına yol tapa bilməyib və maç qolsuz bərabərliklə başa çatıb. Penaltilər seriyasında isə Ağdam təmsilçisi 5-6 hesabı ilə məğlub olub. Həmin ildə koronavirus pandemiyası səbəbindən qalib bir oyunda müəyyən edilmişdi və maç Kipr'də baş tutmuşdu. Son iki qarşılaşma isə ötən mövsümə təsadüf edib. Qarabağ bu dəfə Molde'dən intiqamını almağı bacarıb. Bakıda minimal hesablı qələbəyə sevinən Azərbaycan çempionu səfərdə heç-heçəyə razılaşıb. 2-2. Budyo Glimt isə 8-ci rəqib olaraq klublarımızın qarşısına çıxır. UEFA Avropa Ligasının Liga mərhələsinin 4-cü turunda baş tutacaq maç noyabrın 7-sində saat 21:45-də başlayacaq.